Salam dostlar. Salam. Mühəndis gündəliyi 3-cü buraxılışında hamınızı xoş gördük. Gördük. Deməli, bugünkü mövzumuz tam olaraq mühəndisliklə əlaqəli olmasa da bir növ sosial mövzuda danışacağıq, amma bilavasitə mühəndisliklə də əlaqəlidir. Hətta belə deyərdim ki, məktəb sinif şagirdlərindən tutmuş abituriyentlər üçün, abituriyentlər üçün, hətta universiteti bitirmək üzrə olan tələbələr üçün də bir videodur. Bugün danışacağıq mühəndislik sahələrini necə seçməli, yəni öz istəklərinizə uyğun. Buna görə də biz mühəndislik sahələri haqqında danışacağıq və hal-hazırda Azərbaycanda tədris olunan mühəndislik sahələrinin ixtisasları hansılardır, hansılar üzrə getsəz, yəni yolun sonunda hara gedib çıxa bilərsiniz. Və yaxud hansı daha gəlirlidir, bundan da danışa bilərik. Eyni ilə, yəni hansı, məsəl üçün bunu Azərbaycan və dünyada müzakirə edəcəyik. Hansı sahələr Azərbaycanda daha çox tələbat var o sahəyə, hansıda Azərbaycanda tələbat daha çoxdur, dünyada hansına tələbat daha çoxdur, bunları da müzakirə edəcəyik. Yəni siz özünüz də buradan bir qərar vermiş olarsınız ki, hə, siz Azərbaycanda davam edəcəksinizsə, hansı sahə sizə daha maraqlı və daha gəlirli olar. Eynən. Çünki burada gəlir də motivasiya mənbələrindən biridir. Bəli. Bir də videolarımızdan videolarımız haqqında bir şey deyim ki, yəni biz konkret bir ssenari üzrə getmirik. Ümumi mövzu seçirik və o mövzu ətrafında sadəcə söhbət edirik. Əslində hə, bu sualı da vermişlər ki, bəs niyə məhz mühəndis gündəliyi? Çünki texniki şeylərdən, mövzulardan danışırsınız. Amma yəni səmimi ortam yaratmaq üçün Elgünün də qeyd elədiyi kimi biz hər hansısa bir ssenari üzrə hə bunu danışacağıq, bunu danışacağıq, sonra buna keçəcəyik kimi bir struktur yaratmırıq. Sadəcə bir mövzunu seçirik və video kamera qarşısında müzakirə edirik. Haqqında, bunların ətrafında, bunlar haqqında müzakirə edirik. Və bildiklərimiz haqqında müzakirə aparırıq. Yəni buradan burada danışdıqlarımızın hamısı mütləq doğrular deyil. Yəni təbii ki, aslında yanlışlar da ola bilər. Ola bilər, bəli. Siz də bu müzakirələrə qoşula bilərsiniz. Öz fikirlərinizi şərhlərdə bildirə bilərsiniz ki, bu müzakirəni bir yerdə eləmiş olaq. Yəni Elgün, yəni sənin dediklərinə tamamilə qoşuluram və demək istəyirəm ki, yəni adla bağlı da bir daha açıqlama gətirmək istəyirəm ki, mühəndis gündəlik dedikdə, yəni bir yəni kinolarda falan öz gündəlik tutan şəxslər də bilər ki, gündəlik dedikdə, yəni başına gələn gündəlik hadisələri yazırsan və sanki bir dostunla səmimi söhbət edilmişsən kimi bir abuhava yaranır. Biz də eyni abuhavanı yaratmaq üçün və Azərbaycanda mühəndislik sahəsində, yeni texnologiyalar sahəsində tələbələr və insanlar arasındakı müzakirələrə təkan vermək üçün belə bir videolar çəkmək qərarından gəlmişik. Və qayıdaq mövzumuza. Birinci, istəyirsən gəl Azərbaycanda ki, mövcud texniki ixtisaslarda, mühəndislik ixtisaslarından başlayaq. Əslində, Azərbaycanda mühəndislik ixtisasları çoxdur. Yəni, bura inşaat mühəndisliyi, qazma mühəndisliyi, falan, metallurgiya mühəndisliyi. Bunların hamısını danışmaq olar bunların haqqında. Amma biz bugün bunlardan danışmaq istəmirik. İstədiyimiz yüksək texnologiyalarla əlaqəli olan ixtisaslardır. Eyni ilə, yəni belə, bilmirəm, düzgün ifadə olar yoxsa yox, yəni trenddə olan ixtisaslar bəli, deyək. Bəli. Azərbaycanda trenddə olan ixtisaslar və yaxud da ki, yəni hamının beynində olan, tanıdığı ixtisaslar deyəndə, məsələn, ilk olaraq kompüter mühəndisliyi, kompüter elmləri. Aha. Bu, əvvəl kompüter elmləri tətbiqi riyaziyyat adlanırdı. Əgər yaşlı nəsildən baxacaq olanlar olsa bəli, bu videoya, yəni tətbiqi riyaziyyat adlanırdı. Və ən çox keçirilməli olan ixtisaslardır bunlar. İnformasiya texnologiyaları və sistemlər mühəndisliyi, sonra radiotexnika mühəndisliyi, elektronika var. Burada əvvəldən qeyd eləmişik, bunlar gəl oxuyaq buradan. nə var? Robototexnika, mexatronika, bu ixtisaslar da var bizdə, Azərbaycanda. Bizdə dedim, elə bir burada universitet zadı açmışıq. Proseslərin avtomatlaşdırılması ən məşhur ixtisaslardan biridir. Hətta yəni, kompüter elmləri və kompüter mühəndisliyi ilə bərabər öz sahəsində elə bir eyni, hər ikisi bu öz sahəsinin təpə nöqtəsidir. Yəni, burada qaldı elektronika və telekommunikasiya, bir də elektrik mühəndisliyi. Yəni, bu da özü bir böyük bir sahədir, elektrik mühəndisliyi. Sonra bunlar iş imkanları idi, yoxsa iş imkanları idi. Deməli, belə, bu ixtisaslar var Azərbaycanda.
Bu ixtisaslar keçilir. Əslində Azərbaycanda ən məşhur olanları bunların informasiya texnologiyaları və sistemlərin mühəndisliyidir. Çünki bu sahədə bazar kifayət qədər genişdir məncə. Kompüter elmlərinə dedikdə isə burada web dizayn, kompüter elmlərində bilmirəm, yəni bu dərsləri keçirlər yoxsa yox, amma bəzi universitetlərdə səhv edəmirəmsə keçirlər, web dizayn, Java proqramlaşdırması keçirlər, sonra C# falan keçirlər. Halbuki bu o qədər də yaxşı nöqtə deyil, yəni ki, bunlar sonrakı videolarımızın müzakirələrdir, yəni artıq əsbirlərlə də danışacaq sonra. Bir də nə demək istəyirəm? Məsələn, Azərbaycanda, hə, məsələn, bir sahədə var ki, Azərbaycanda o qədər də geniş yarmayıb, demək o ki, məsələn, mənim bakalavrı oxuduğum illərdə mən Neft Akademiyasını bitirmişəm, hal-hazırda ki, Neft və Sənaye Universiteti bakalavrı. Mən oxuduğum illərdə biotibbi mühəndislik var idi. Yəni, olar, idi amma indi səhv eləmirəmsə yoxdur, yığışdırılıb və sadəcə bu ixtisas texniki universitetdə qalıb, deyəsən. Mən texniki universiteti bitirmişəm, amma xəbərim yoxdur orada. Azərbaycanda isə çox məşhur olmayan, belə deyim, robototexnikadır, mexatronikadır. Çünki bu sahə dünyada əslində çox modda olan, belə Laura dildə desə, çox modda olan bir ixtisasdır. Amma qabaqcıl texnikalardan istifadə olunur. Yəni, bu sahə qabaqçıl olduğuna görə həm də çətindir oxumaq, bu sahədə təhsil almaq çətindir. Yəni, az üstündən mexanikası var, mexanika, elektronika, proqramlaşdırma, bunların hamısının demin olar ki, eyni səviyyədə keçildiyi bir ixtisasdır. Amma, məsəl üçün, Azərbaycanda çox, yəni, bazarı geniş olan ixtisaslardan biri, məsəl üçün, bayaq qeyd elədiyimiz proseslərin avtomatlaşdırılması mühəndisliyidir ki, neft sənayesində, kimyəvi sənayələrdə, zavodlarda həddindən artıq geniş şəkildə tətbiq olunur və Azərbaycanın həqiqətən də yaxşı avtomatika mühəndislərinə ehtiyacı var. Hal-hazırda da var. Mən tanıdığım çox avtomatika mühəndisləri var. Bacarıqlı mühəndislərimiz çoxdur yəni bu sahədə. Sırf proseslərin avtomatlaşdırılması. Yarış kimi çıxdı sənin tanışların çoxdur, yoxsa mənim tanışlarım. Yəni bu sahənin də ən aktual mövzularından biri PLC və SCADA-nı bilməkdir. Eyni ilə, nəzarət ölçü sistemləri. Yəni kim bunları yaxşı bilirsə. Hətta sən bu sahədə işləmirsən. Hə, 4-5 illik mənim nəzarət ölçü cihazlarım avtomatika sahəsində təcrübəm var, iş təcrübəm var. Və yəni bugün məsələn proseslərin avtomatlaşdırılması mühəndislərinin bilməli olduğu ən vacib şeylərdən biri PLC-dir, biri SCADA-dır, bir də yəni nəzarət ölçü cihazları. Eyni ilə. Və bir də onu da qeyd edim ki, bayaqdan adını çəkdiyimiz ixtisasların hamısının ortaq birləşdirən bir dəyər var. Bu elektronika və proqramlaşdırmadır. Düzdür, burada riyaziyyat falan bunlar da çox önəmlidir. Amma belə ümumi belə baxanda bütün bu ixtisasların hamısını birləşdirən əsas sahələr elektronika və proqramlaşdırmadır. Eyni ilə. Yəni nəzarət ölçü cihazlarına məsəl üçün nümunə gətirsək, sən bu sensorlar deyilikdə, yəni ölçü cihazları, çeviricilər, sensorlar, falan, ölçü cihazları. Məsəl üçün bunlar tamamilə elektronika ilə bağlı və elektronika və fizika ilə bağlı bir şeylərdir və sənin bu sahələrdə məlumatın olmadığı halda onları düzgün anlamağın biraz çətin məsələdir məncə. Yəni sadəcə quraşdırmağı öyrənə bilərsən, ümumi götürəndə belə nə iş gördüyünü bilə. Məsələn, təzyiq sensoru bilirsən ki, təzyiq ölçmək üçündür, amma yəni onu necə işlədiyini, yəni daxili quruluşunu falan, bunun artıq biraz daha yüksək səviyyədə elektronika biliklərin olmalıdır bunun üçün. Kompüter elmlərindən toxunaq, qayıdaq. Kompüter elmlərində dediyim kimi, yəni köhnə tətbiqi riyaziyyatdır. Kompüter elmləri ümumiyyətlə çox güclü riyaziyyat biliyi tələb eləyən bir ixtisasdır. Çünki burada həmişə istifadə elədiyimiz alqoritmlərlə bağlı mövzular çoxdur və riyaziyyat biliyi, məntiqi bir düşüncə qabiliyyəti nə qədər güclü olarsa insanın bu kompüter elmlərinin sahəsində uğurlu olması bir o qədər də proporsionaldır biliklə uğurlu olması. Amma bu o demək deyil ki, burada yəni tutaq ki, mənim riyazi biliyim azdır, mən burada işləyə bilmərəm. Yox, əksinə, yəni bunu özünüzə problem yaratmayın.
oxuyun, özünüzü inkişaf elətdirin. Yəni mənim düşüncəmə görə hər bir insan istənilən ixtisasda uğurlu ola bilər, yetər ki sevsin və özünü inkişaf elətdirməkdən saxlamasın. Bəli, dayanmasın. Bir də ki, onu da qeyd edeyim ki, mövzudan kənardır. Videolarımızın uzunluğundan bəziləri şikayət edir. Onu nəzərə alaraq maksimum yığcam danışmaq lazımdır. Eyni ilə. Hal-hazırda 11-ci dəqiqəmizdə, 2-3 dəqiqəsini çıxsaq, burasını kəsəcəm montajda. Tamam. Hə. Amma dünya, gəl dünyada iş imkanlarında, iş imkanlarından məsələn, Azərbaycanda məsələn hansı şirkətlər var? Bəzi özəl şirkətlərin adını çəkməsək də, bəzi özəl şirkətlər var. Avtomatika sahəsində kifayət qədər özəl şirkətlər var. Bəli. Sonra dövlət şirkətləri, ümumiyyətlə nəhəng şirkətlərə fokuslansaq isə Sokar buna, Polimer var burada. Sokar və onun törəmə şirkətləri. Törəmə şirkətləri çoxdur. Sokar Polimer bir ikisinin adını çəkək. Sokar Polimer, Sokar GPS, GPC, Nöc və Avtomatika, MMC, Sokar AGŞ-də daha çox avtomatika mühəndislərinə falan, qazma mühəndisləridir, amma orada da avtomatika ilə əlaqəli çox işlər var. Avtomatika mühəndislərinə də tələbat var orada. Sonra ümumiyyətlə, gəl belə danışaq ki, məsələn, avtomatika sahəsində oxumaq istəyənlər, yəni avtomatika sahəsi nədir? Dediyimiz kimi, proseslərin avtomatlaşdırılması, yəni bura kimyəvi proseslər də daxil ola bilər, hər hansı bir, məsəl üçün, belə deyim, yük yığma, istehsalat proseslərinin avtomatlaşdırılması ola bilər. Bəlkə videolarda görmüsünüz, yəni şirkətlərin reklamlarında ki, hazır aparatlar götürür, məhsulları qoyur bir kənara, sonra orada başqa qablaşdırma prosesləri gedir. Bunlar tamamilə yaxud da ki, su butulkasına su doldurma hamısı ardıcılıqla gəlir bir-bir. Düzgün zaman ərzində. Doldurulur, qapağı bağlanır, etiketi vurulur, paketlənir və s. Bunların hamısı prosesin, istehsal prosesinin avtomatlaşdırılmasıdır. Sonra Azərbaycanda olmasa da dünyada proseslərin avtomatlaşdırılması və robototexnikanın birləşdirilmiş bir ixtisas deməyim, yəni prosesi var. Məsələn, bunun misal olaraq BMW avtomobillərinin yığılmasını göstərmək olar. Yəni bu da istehsalat prosesidir, amma tamamilə robotlar tərəfindən, robot qollar tərəfindən həyata keçirilir. Bunun qaynaq olunması, düzgün bağlanması, qapıların falan düzgün bağlanması, yəni robotu texnika və proseslərin avtomatlaşdırılması vəhdəti şəklində burada proses həyata keçirilir. Elektronika və telekommunikasiya sahəsində məsələn, bu sahə ilə əlaqəli telekommunikasiya şirkətlərinin özünü misal çəkmək olar. Mobil operatorlardan mobil operatorların yəni güvənli şirkətlərinə kimi. Bəli. Azercell, Baxel, NAR, digər əvvəl Katel də var idi. İndi bilmirəm var yoxsa yox. Belə bir şirkət də var idi. Sonra dövlət Rabitə, Azeurotel, Azeurotel eyni ilə sonra hətta yəni Rabitə Nazirliyinin tərkibində olan idarələr belə yəni, telekommunikasiya məşğul idarələr çoxdur. Elektrik mühəndisliyində isə elektrik mühəndisliyindəki Azər Enerji şirkətlərini eynində Azər Enerji, Azər İşıq bir çox şirkətlərin nümunə göstərmək olar. Hətta məsələn bir dənə çox üzr istəyirəm onu deyim. Məsələn burada avtomatika mühəndisi, tutaq ki, avtomatika mühəndisi sırf avtomatlaşdırma ilə birbaşa avtomatlaşdırma ilə əlaqəli sahələrdə işləməsi şərt deyil. Yəni məsələn polad əritmə zavodu. Polad əritmə zavodunda da avtomatika mühəndisinə ehtiyacı var. Yağ istehsalına məşğul olan bir zavodda da avtomatika mühəndisinə ehtiyacı var. Ondan sonra Azər Enerjinin özü elektrik indi müasir şeylər, yarım stansiyalar hamısı avtomatlaşdırılmış formadadır. Orada da yəni avtomatika mühəndislərinə ehtiyac var. Və yaxud da ki, elektrik mühəndislərinə, bütün zavodlarda, fabriklərdə elektrik mühəndislərinə ehtiyac var. Birbaşa tək Azər Enerjinin özündə yox, bir çox zavodda elektronika var. Və telekommunikasiya mühəndisləri daha çox kiçik gərginliklə işləyir, yəni daha kiçik qurğularla, amma elektrik mühəndisləri daha böyük yüksək gərginlikli qurğularla və daha çox böyük belə deyim, həcmə sahib olan layihələrlə işləyirlər. Düzdür, elektronika mühəndisləri bir məhsul üzərində işləyir, amma elektrik mühəndisləri daha çox layihə üzərində işləyirlər. Məsələn, binanın işıqlandırılması, düzgün sistemlərin qurulması. Hə, avtomatikaya məsəl üçün bir şey də əlavə olunur.
demək olar otellərdə, binalarda, xəstəxanalarda işıqlandırma və havalandırma sistemləri avtomatika Bəli, mühəndislərinin ixtisas sahəsinə daxildir. Və elektronika, radiotexnika bu ixtisası bitirən tələbələr məsələn ən azı texniki servislə də məşğul ola bilərlər, ən azı. Əslində, yəni bunu dedikdə, yəni bir çox insanlar hə texniki servis usta kimi qəbul edir, amma onun nəzərinizə çatdırım ki, əziz izləyicilər, bu detalların, yəni bu bəzi məhsullar var ki, onların təmininin, ümumiyyətlə bərpa eləmək üçün kifayət qədər bilgiyə sahib olmalısınız. Xüsusilə də müasir avadanlıqlar. Eyni, məsəl üçün, biotibbi cihazların təminin çox həssas bir sahədir və elektronika yəni nəzəri biliklərin olmalıdır, yaxşı praktiki biliklərin olmalıdır ki, o cür cihazları təmir edə biləsən. Eyni. Sonra informasiya texnologiyaları və sistem mühəndisliyi sahəsində nə edə bilərsiniz? Yəni, telekomünikasiya şirkətləri, mobil operatorlar. Telekomünikasiya şirkətləri, banklarda da işləyə bilərsiniz. Yəni sistem administratorluğu ki, burada baş verən proseslərə siz nəzarət edirsiniz, pulların köçürülməsi, əməliyyatlar. Sonra sistemlərin təhlükəsizliyi, bura kiber təhlükəsizliyi də əlavə eləmək olar. Kompüter mühəndisliyi haqqında çox detal vermədik. Kompüter mühəndisliyi əslində bir növ əvvəlki mövzumuzda danışdığımız kimi embedded system sahəsinə daha çox yaxındır və kompüter mühəndisliyini bitirən insanlar robotika, mexatronika sahəsi üzrə davam edə bilərlər. Hətta kompüter elmləri, yəni dünyada trend olan ixtisasdan biri software engineering-dir və bu sahədə də davam edə bilərlər. Yəni bir çox sahələrdə davam edə bilərlər. Kompüter mühəndisliyi biraz açıq ixtisasdır. Yəni qolları daha çox açıq ixtisasdır. Dünyada trend olan ixtisaslardan danışaq ki, indi qeyd elədim biraz öncə software engineering-dir. Yəni proqram təminatı mühəndisliyi. Daha sonra nə var bizdə? Aerospace, yəni hal-hazırda görürsünüz, NASA-dan tutmuş, SpaceX-ə kimi, hətta Bunlar məşhurdur deyə adı çəkir, amma bunlardan başqa da xırda şirkətlər var, hətta podratçı şirkətləri də var olaraq. Amazon yoxsa, sonra Virgin Media var, Richard sahibi yadımdan çıxdı, amma adı Richard-dır, familiyası yadımdan çıxdı. Məsəl üçün, o SpaceX ilə birlikdə Hyperloop-u da iş, daha doğrusu Boeing kampaniyasında bir yerdə işlirlər. Amma SpaceX-ə də xüsusi bir yardım eləmişdir nəyəsə görə, amma özləri də bu yaxınlarda bir turist daşımaq üçün bir raket havaya buraxdılar və kifayət qədər də uğurlu oldu səhv eləmirəmsə. Və o sahədə oxuyanlar, yəni bu sahə nə əlaqəli Azərbaycanda da var, Azərkosmos var, Azərbaycanda öz peyki var. Gələcəkdə də bu sahədə inkişaf davam edəcək hər halda, eləməlidir, başqa yolda yoxdur. Sonra dünyada hal-hazırda, yəni belə iti trendə sahib olanda ki, yüksək trendə, belə yüksək bucaq altında trendə sahib olan ixtisaslardan biri də biotibbi mühəndislikdir. Yəni, biotibbi mühəndislikdə çox maraqlı bir ixtisasdır əslində. Nəyə görə? Çünki bir çox şey özündə cəmləşdirir və özünün belə qolları var. Tutaq ki, biotibbi mühəndislik oxuduğun zaman sən sensorların dizaynına da nəzarət edə bilərsən. Yəni, bunun elektronika tərəfi də var ki, elektronika sahəsindən də məşğul ola bilərsən. Amma bir də var ki, hazır cihazdır, amma artıq bunun funksionallıqları yazılmalıdır. Və sən bu sahədə işləyə bilərsən. Məsəl üçün, eyni ilə. Yəni, tutaq ki, insan beyninin tomografiyasından, xərçəngin, yəni tümörün şişin təyin olunmasından tutmuş, insan ürəyində siqnala əsasən, məsəl üçün, aritmiyanın təyin olunması proqramını yaza bilərsiniz. Bunun elektronika tərəfi də var, proqramlaşdırma tərəfi də var. Yəni, bu tamamilə sizin özünüzdən asılı olan bir şeydir. Çox maraqlı sahələrdən biridir. Və alternativ enerji və təkrar emal. Bu da yeni, yəni, hazırda, çirklənmə çox olduğuna qlobal istiləşmə ilə bağlı trend olan ixtisaslardan biridir. Çünki yəni, dünya günü gündən çirklənir məncə və bu çirklənmənin qarşısını almaq üçün yeni yaşıl şəhərlər salınır və bu getdikcə artacaq bu. Yəni, yəni alternativ enerji istifadə edən, belə deyim, hətta Almaniyada düzdür, evlərin üzərində günəş panelləri falan var. Yəni, bunu köhnə binalarda da eləyirlər, amma artıq birbaşa yeni salınan qəsəbələr, yəni birbaşa alternativ enerji ilə qidalansınlar. Alternativ enerji mühəndisliyi dedikdə bura biraz elektrik mühəndisliyi ilə əlaqəlidir.
Məsələn, külək turbinlərindən tutmuş, günəş panellərinə kimi misal göstərmək olar. Yəni Burada bunu siz görüləcək özünüz işlər də araşdıra çoxdur. bilərsiniz. Ya alternativ enerji ilə əlaqəli çox maraqlı, YouTube-da çox maraqlı sənədli filmlər var orada. Eynilə. Yəni biz küləkdən danışdıq və günəş panellərindən danışdıq, amma daha fərqli alternativ enerji mənbələri İndi də var, çox gələk əsas maraqlı. problemin kökünə Aha. ki, məsəl üçün, insanlar çox sual verir ki, mən hansı ixtisasa getsəm daha çox pul qazanaram, Aha. daha çox mənə maraqlı olar və dünyada hansı daha çox məşhurdur ki, yəni əgər siz özünüzü dünya ilə bərabər götürmək istəyirsə, yəni dünya trendləri ilə ayaqlaşmaq istəyirsə, hansı sahəni seçməliyəm? Əslində bu saydığımız hamısı əvvələ də dediyimiz trenddə olan ixtisaslar idi. Yəni bu Eynilə. sahələrin hamısı yaxşı gəlirli Azərbaycan sahələrdir. bazarında yəni daha çox vurguladıq əslində, özümüz də Aha. bilmədən, yəni proseslərin avtomatlaşdırılması mühəndisliyi, Tələbat daha digərlərindən çoxdur bu sahəyə. eynində, yəni Azərbaycanda daha çox tələb olunan və daha çox gəlir gətirən sahələr proseslərin avtomatlaşdırılması, informasiya texnologiyaları və sistemlərin mühəndisliyi, kompüter elmləri, Kompüter mühəndisliyi kompüter özü, elmləri, kompüter mühəndisliyi özü, çünki elektrik elektrik mühəndisliyi mühəndisliyi, ha. eynilə elektronik və telekommunikasiyalarını da bura əlavə eləmək olar. Aa, yəni bu sahələrdə Azərbaycanda inkişaf var və bu davam eləyir. Ona görə də tələbat da çoxdur Eynilə. hal-hazırda. Amma bəzi ixtisaslar da var ki, bunlar Azərbaycan nisbətən bu sahələrdə geridə qaldığına görə bu sahədə tələbat az, düzdür, saydığımızın hamısında dünyada tələbat çoxdur, amma Azərbaycanda bunların bəzilərinin tələbat azdır. Radiotexnika Eynilə. mühəndisliyi olsun, mexatronika, Biotibbi robototexnika, mühəndisliyi bəli, özü bunların hamısına olsun. tələbat hal-hazırda digərlərinə nisbətən azdır, amma bu belə qalacaq demək deyil. Gələcəyin ixtisaslarıdır bunlar, yaxın gələcəyin Məncə ixtisaslarıdır da. izləyicilərə onu deyək ki, əgər hansısa bir ixtisas seçmək istəyirsinizsə, yəni bizim dediklərimizdən əlavə də mütləq Özünüz araşdırın, bəli. araşdırın və yəni internetdə kifayət qədər bu haqda məlumat çoxdur və rahatca da tapa bilərsiniz. Bir də ki, sosiallaşmağa çox fikir verin. Yəni bu Eynilə. sahədə mühəndislərlə əlaqələr qurun, söhbətlər aparın. Yəni bu cür Sonra məsələn şeylərə qoşulun. tələbələrin problemi olur ki, yəni tamam mən bunu oxudum, amma tam olaraq özünü tapmır və hansı ixtisasın arxası üzə gedəcək. Tutaq ki, kompüter mühəndisliyi oxudu, amma tam olaraq bilmir hansı sahəni seçəcək. Çünki məsəl üçün süni intellektlə bağlı işlər də var, robototexnika və yaxud da ki, elə informasiya texnologiyalarının arxası üzə sistem adminliyindən tutmuş gedə bilər. Bizə verilən məsləhətlər var idi. Məsəl üçün mən özüm Mən məsləhət görmək biraz çox belə deyim, idealist çıxır, amma belə deyim, mən özüm nə edirəm, özümün tətbiq elədiyi nə idi? Universiteti bitirdikdən sonra müxtəlif sahələri yoxlamaq. Yəni siz bunları yoxlamadıqca hansının daha çox sizə uyğun olduğunu bilməyəcəksiniz və hansında özünüzü daha çox Aynen. xoşbəxt hiss edirsiniz, onu bilməyəcəksiniz. Məsələn, mən özüm bakalavrı proseslərin avtomatlaşdırılması üzrə bitirmişəm. Ondan sonra telekommunikasiya sahəsində işləmişəm 1 il. Daha sonra idarə etmə və robotlaşdırma sahəsində işləmişəm. İşləmişəm, yox, təhsil almışam, magistr təhsilini. Daha sonra isə biotibbi mühəndisliyi sahəsində işləmişəm və embedded system, yəni Sumax-da gördüyümüz iş embedded system sahəsində işləyirəm hal-hazırda. Eynən məndə də bənzər vəziyyətdir, ssenaridir. İxtisasım əlvan metalların metallurgiyasıdır. Yarım il bu sahədə işləmişəm. Əlvan metalların alüminium zavodda işləmişəm yarım il. Daha sonra Dövlət Neft Şirkətində SOCAR-da 4-5 il təcrübəm olub. Nəzarət ölçü cihazları və avtomatika sahəsində işləmişəm. İndi də hal-hazırda elektronika sahəsindəyəm. Sumax-da işləyirəm. Yəni ixtisasım hara, hal-hazırki vəziyyətim hara? Yəni özünüzü istədiyiniz kimi geliştirə bilərsiniz. Yəni Yəni özünüzü çərçivələməyin, bəli. məhdudlaşdırmayın, hər şeyi Həvəsiniz harda yoxlamağa nədirsə, çalışın, bəli. bəli, yoxlayın, cəhd eləyin. Özünüzü harda ol, yəni öz yerinizi tapacaqsınız axır əvvəl. Eynilə. Yəni bu qədər. Mənim deyəcəklərim bitdi Bəli, bəncə. suallarınız, təklifləriniz olarsa, şərhlər bölməsinə yazmağı unutmayın. Mən Videonu da
çalışaq, maksimum paylaşaq ki, dostlarımız, yəni bu sahə ilə maraqlanan hər kəs faydalansın. Ola bilər biraz məncə söhbətimiz biraz xaotik olar, amma ümid edirik ki, sizə azacıq da olsa kömək eləmiş olduq. Bugünlük bu qədər. Sağ olun. Sağ olun.